Ümumiyyətlə, ilahi cəza var mı Ceyhun bəy? Misal üçün, müasir dildə buna bumerang deyilir də. İndi deyirlər ki, həyat bumerangdır. Allah Taala'nın sifətlərindən, xüsusiyyətlərindən biri də onun ədalətli olmasıdır. Yəni, əgər o ədalət təmin olunmazsa, haqq təmin olunmazsa, onda Allah'ın ədalətinə xələl gəlmiş olur. O anlamda, o mənada, o bizim el məsəlində də deyilir, nə edərsən, aşına çıxar, o hamısı sınanmış bir məsələdir. Ona görə hansısa formada bir insan etdiyi günahın, yanlışın cəzasını bu dünyada, əgər bu dünyada da olmasa o dünyada çəkəcək. Bəzən insanlar tələsirlər ki, niyə belədir, niyə elədir. Hər bir əməlin, Allah Taala Quranda nə deyir, çox maraqlı bir ayədir. Deyir, kim zərrə qədər yaxşılıq edibsə onu görəcək, zərrə qədər. Kim zərrə qədər pislik edibsə onu görəcək. Ona görə də insanlar onu bilməlidir. Həqiqətən də həyat hansısa formada qayıdıb gəlir və siz o insanlarla söhbət etsəniz, görərsiniz, özləri də deyir ki, mən falan vaxtda bunu etmişdim, bu mənim başıma gəldi, qarşılaşdım. Amma bəzən də Allah Taala o biri dünyaya saxlayır və o biri dünyada da mütləq hər bir insanın etdiyi əməlin cəzasını alacaq. Var da belə bir söz, qiyam qiyamətə qalmaz da, belə bir söz də var.